Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov minaya düşərək xəsarət alan polkovnik İspəndiyarov Vüqar Tofiqoğlunu ziyarət edib. Şəhər rəhbəri hazırda stasionar müalicə alan polkovnikin səhhəti ilə maraqlanıb. Həkimlər hərbi qulluqçumuzun aldığı xəsarətlərlə bağlı şəhər rəhbərinə məlumat verib, vəziyyətinin stabil olduğunu bildiriblər. Niyazi Bayramov yaralıya şəfa diləyib, müvafiq köməklik göstərilməsi barədə aidiyyatı üzrə tapşırıq verib. Xatırladaq ki, Azərbaycan ordusunun hərbi qulluqçusu polkovnik Tofiq İspəndiyarov bir neçə gün əvvəl Kəlbəcər rayonu ərazisində minaya düşüb. O dərhal hərbi tibb müəssisəsinə təxliyə edilib və ona lazımi tibbi yardım göstərilib. Vüqar İspəndiyarovun müalicəsi hazırda Gəncə şəhərindəki özəl xəstəxanaların birində davam edir.